Realdasız. Biz Rus Pravoslav Kilisəsinin Bakı və Azərbaycan yeparxiyasının arxiyepiskopu Aleksandr İşenlə vida mərasimindəyik. Vida mərasimi Rus Pravoslav Kilisəsində keçirilir. Burada konfensiyaların rəhbərləri, nümayəndələri, həmçinin ictimaiyyət xadimləri var. Daha sonra isə ümumiyyətlə adi sadə vətəndaşları da görmək mümkündür. Onların hər biri vida mərasiminə qatılıblar. Hal-hazırda gördüyünüz kimi ayinlər həyata keçirilir. Birazdan isə təbii ki dəfin mərasimi başlayacaq. O, birinci Fəxri Xiyabanda dəfin olunacaq. Qeyd edək ki, Rus Pravoslav Kilisəsinin Bakı və Azərbaycan yeparxiyasının rəhbəri Aleksandr İşeyin uzun müddət Cənubi Qafqazda din xadimi kimi fəaliyyətə başlayıb. 1992-ci ildə isə fəaliyyətini Bakıda, yəni Azərbaycanda davam etdiribdir. 1998-ci ildə Bakı və Xəzəryanı yeparxiyasının, 2011-ci ildə isə Bakı və Azərbaycan yeparxiyasının rəhbəri seçilibdir. Daha sonra isə dini rəhbər vəzifəsinə qədər yüksəlibdir. Bizim hələ ki çatdıracaqlarımız bu qədər. Diqqətiniz realda olsun.